Turan, bala, mən də elə sən dərddəyəm. Mən körpə vaxtımdan atası olan uşaqlara qibt eləmişəm, laf körpəliyimdən. Amma faxıllıq eləməmişəm. Mən üzr istəyirəm məclisdən, mən oğluma da qibt eləyirəm. Qibt eləyirəm ki, onun atası var, mən varam, mənimsə yox. Mənim cavan yaşlarından dul qalıb anam. Fikrini yollarda azdırır hələ. Toyda da, vayda da pul salıb anam, atamın adını yazdırır hələ. İndi hərdən öpürəm oğlumun qara saçların, atamın saçının ətrini vermir. Yalan niyə deyim, vallah bu dünya bir qoca atanın yerini vermir. Görsələr acizsən, görsələr lalsan, dostlar da vecinə heç almaz səni. Birinci şilləni atadan alsan, sonraki şillələ ağrıtmaz səni. Şahin, evlad gərək ilk şilləni atadan alsın ki, sonra həyatın bütün şillələrinə tab gətirə bilsin, dözə bilsin. Bir dəfə Rəylə xanım məclislərin birində körpələr oynayırdı ancaq. Təxminən bir 7-8 yaşında oğlan uşağı dayanıb oynayanlara baxırdı. Mən də ona baxırdım. Əynindən, geyimindən hiss etdim ki, kasıb iş balasıdır. Dedim, ay bala, sən niyə oynamırsan? Baxdı, çiynlərini çəkdi. Nəsə ürəyimə damdı. Dedim, bala, atam var. Mənə baxdı, baxdı və qaçdı. Belə bir şeir doğuldu. Bilirsənmi ata kimdir əzizim? Sən bunu atasız olandan soruş. Körpə yaşlarından boynunu büküb hər şeyə tamarzı qalandan soruş. Əyninə bir nimdaş paltar giyəndə, tapdığı tikəni xəlvət yiyəndə, kimsə atasına ata deyəndə, gözləri bulud dolandan soruş. Yaqub oğlu bir gün ağlayan gülər, atasız böyüyən göz yaşın silər. Atanın yerini kim verə bilər? Sən bunu öz doğma balandan soruş. Buyurun Rəylə xanım. Hər bir evlada şərəf, şöhrət ilə şan atadır. Hər bir evlada şərəf, şöhrət ilə şan atadır. Başa tac, qəlbə fərə, təxt-i Süleyman atadır. Hörmətini saxlamalı daima aləmdə onun. Çünki bizi dünyaya bəxş edən insan atadır. Mən indi arzulayıram ki, ay Rəylə, kaş ki məni səhvim üstə döyəydin, əllərimə qurban olum həyata. Döyməsən də danlayaydın, söyəydin, dillərimə qurban olum həyata. Məndim sənə gündə bir şey aldıran, gecə gündüz dağa daşa saldıran, bir vaxt məni başın üstə qaldıran, qollarıma qurban olum həyata. Dünyanın qəribə işləri varmış, bax, ataya da ata lazım olarmış. Yollar sənin nə uzağa aparmış, yollarıma qurban olum həyata. Məni döyən qollarıma qurban olum həyata. Bütün evladı bəşər, aytıran balan dostun ona hər yanda. Yenə sənin dərdinə dərman atadır. Şah da olsan, yenə yox zərrə qədər fərqi onun. Damcı sənsən, onu bil, dəhridə ümmayan atadır Bakira.
Bakıra yer var atanın evladın. Ne qədər atsa evlad ay Vagif qardaş yenə sultan atadır. Rəhlə, madam ki biz atanı yad elədik, və onun ruhu şad olsun, onsuz da şaddır. Atanı anadan ayırmaq olarmı? Mən istəyirəm öz tələbəmi yetirməmə Aydını dəvət edin bura. Aydın da bir kəlmə anadan desin. Mən onu çoxdan da dinləmirəm. Görüm, mənim tələbəm məni doğrulda biləcəkmi? Aydın, gəl. Gəl, boş söyləyəm, gəl. Təşəkkür edirəm Vagif müəllim. Bugün Mehmet müəllim yoxdur. Buranın bütün zəhmətləri Rəhlə bacının üstündədir. Allah ona uzun ömür versin. Gəlinin, oğlunun varı bəhrəsini görsün. Deyir ana yuva, bizsə quşuq. Biz anadan doğulmuşuq. Adıva qurban olmayana, vallah razı olmusan ki, çəkdiyin zəhmət saçıvı ağarda, belivi əyə. Amma razı olmamısan ayaqlarına nə bir daş dəyə. Sən mənim ürəyim canımsan ana, bunu söyləməsəm dərd olar mənə. Deyirəm heç nə yox, verdiyin südün haqqını qaytara biləydi sana. Ana ürəyini oda yaxanın, evinə od düşər, yeri gör olar. Ana gözlərinə əyri baxanın gözləri görsə də bəxti kör olar. Kim ana qəlbinin telini qırar, Tanrının qəzəbi belini qırar. Çünki ana məhəbbəti uçmaz qəsirdir, hamı ömrü boyu ona əsirdir. Məni dərgahına bağışla Allah, mən də müsəlmanam, eşit sözümü. Oğullar Məkkənin daşından qabaq ana əllərinə sürtsün üzünü. Saçıvı hörənə qurban, üzüvü görənə qurban, müqəddəs ana adın sənə verənə qurban. Deyir əzzinəm ağlığına, saçların ağlığına, gəlin, gəlin dua edək anaların can sağlığına. Eşq olsun, Vagif qardaşın sözləridir, Aydın balam. Çox sağ ol, çox sağ ol. Çox sağ ol. Allah anaları var eləsin, keçənlərə rəhmət, qalanlara can sağlığı.